Həbsdə olan hüquqşünas Əli Abbas Rüstəmov 11 gün davam edən acıq aksiyasını dayandırıb. Bu barədə jurnalist Şahvələt Çobanoğlu məlumat verib. Onun sözlərinə görə, avqustun 9-da Əli Abbas Rüstəmov ona telefon edərək bildirib ki, çoxsaylı müraciətləri nəzərə alaraq acılığı dayandırıb. Eyni zamanda onun şərti azadlığa buraxılması ilə bağlı avqustun 7-sinə təyin edilmiş məhkəmə iclasının oktyabra keçirilməsini növbəti ədalətsizliyə adlandırıb. Əli Abbas özünü girov sayır. O, haqsızlığa qarşı həmişə mübariz olacağını bildirib və ona dəstək verənlərə təşəkkürünü çatdırıb, deyə Çobanoğlu qeyd edib. Gecə təlim məşq uçuşu keçirən zaman qəzaya uğramış hərbi hava qüvvələrinin MiQ-29 təyyarəsinin Xəzər dənizinə düşdüyü ərazi avqustun 8-i axşam saatlarında müəyyən edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Aidiyyatı dövlət qurumları və xidmətləri nümayəndələrinin, eləcə də axtarışlara cəlb edilən Türkiyəli mütəxəssislərin iştirakı ilə görülən təxirəsalınmaz tədbirlər nəticəsində təyyarənin bəzi fraqmentləri hissə-hissə sudan çıxarılıb. Hazırda təyyarənin əsas hissəsinin dənizin dibindən çıxarılması üzrə hazırlıq işləri görülür. Dövlət ittihamçısı Gəncə işi üzrə mühakimə olunan 8 nəfərdən ibarət digər qrupun cəzasının yumşaldılmasını təklif edib. Avqustun 8-də apellyasiya məhkəməsində keçirilən prosesdə prokuror Ceyhun Əliyev 7 nəfərin barəsində ittihamın Cinayət Məcəlləsinin 220.1, kütləvi ixtişaşların təşkili 29.220.1, kütləvi ixtişaşlarda iştirakiyə cəhd maddəsinə tövsif olunmasını istəyib. Yalnız Sumqayıt Dövlət Universitetinin müəllimi Elman Quliyevə qarşı ittihamın olunduğu kimi saxlanmasını təklif edib. Bununla belə, prokuror məhkəmədən Quliyevin cəzasının 8 ildən 7 ilə də azaldılmasını xahiş edib. Qəza törətməkdə təqsirləndirilən Nail Allahverdiyevin haqqındakı qərar dəyişib. Ali məhkəmə Allahverdiyevin üzərində olan azadlıqdan məhrum etmə cəzasını götürüb və onun 13 saylı məntəqə tipli cəza çəkmə müəssisəsindən dərhal azad edilməsi barədə qərar çıxarıb. Allahverdiyev 2017-ci il avqustun 5-də Cinayət Məcəlləsinin 263.3 yol hərəkəti qaydalarını pozma, 2 və daha çox şəxsin ölümünə səbəb olduqda və 264 hadisə yerindən qaçma maddələri ilə ittiham edərək həbs olunub. Bakı Ağır Cinayətlər Məhkəməsi 264-cü maddə ilə ona bəraət verib. 263.3-cü maddə ilə 6 il həbs cəzası təyin etmişdi. Daha sonra Bakı Apellyasiya Məhkəməsi 2 avqust 2018-ci il tarixli qərarla Allahverdiyevin cəza müddətini 6 ildən 5 ilə indirib. O vaxta qədər həbsdə saxlandığı 11 ay 27 günü də bu müddətdən çıxıb. Allahverdiyevin üzərində 4 il 3 gün azadlıqdan məhrum etmə cəzası saxlayıb. Qədir rayon məhkəməsində Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullanın Xural.com saytının rəhbəri Əvəz Zeynalıya qarşı iddiası əsasında növbəti məhkəmə prosesi keçirilib. Məhkəmə növbəti dəfə təxirə salınıb. Kamal Abdullanı təmsil edən vəkil maddi təzminat iddiasını geri götürdüklərini bildirib. Eşidirəm, deyəndə tərzinizi biraz, tonunuzu biraz aşağı. Bizim tonumuz belədir. Baxın, heç vermir. Sizin bu ixtiyarınız yox ki, bizə cavab verməməyə. Niyə gülürsünüz? Bu sizə məhkəmədəki şov deyil, şov gülürsünüz məhkəmədə. Jurnalist, yəni səviyyənizi bilir. Mən səviyyəmi çox yaxşı bilirəm sizdən fərqli olaraq. Səsinizi yazın, dediyinizi, tərzini bilin və diqqət yetirin, nə deyirsiniz? Yəni ki, bilirsiniz, ödür, təqdir millətindir. Müəllim, siz müəllimləri ümumiyyətlə xaric edərkən elmi şurada bu müzakirə olunub bu? O məsələ burada müzakirə edilmir. Məhkəmədən müzakirə edəcək, cavab veriləcək. Bugün işə barpa işinə baxılmır. Mətbuatın suallarından niyə yayınırsınız? Mətbuatın sualı nədən ibarət deyin? Mətbuatın sualı bayaq verdilər. Elmi şurada müzakirə olunub ya yox? Mən də sizə deyirəm ki, bu günləri burada baxılan məsələ. Mən o işlə bağlı məlumatım yoxdur. Bugün baxılan məsələ kütləvi informasiya vasitəsində gedən həqiqətə uyğun olmayan məsələlərin təkzib edilməsi ilə bağlıdır. Digər məsələ tərəf iddia qaldırıbdır məhkəmədə, işə bərpa ilə bağlı mənim ondan xəbərim yoxdur. İştirak eləməmişəm. Ona görə ardın necə sizə cavab verim bu barədə? Məlumatım olmadığı şey. Muxtar müəllim, bu məhkəmə Kamal Abdullanın müəllimlərə qarşı və Əvəz Zeynalıya qarşı məhkəməsidir ya Dillər Universitetinin müəllimlərə yəni qarşı? Burada bu günlərə o göstərdi ki, yəni Kamal Abdullanın kiməsə qarşı bir tələbi yoxdur, yəni ki, maddi və
cəzalandırmaq. Mülki hissəsindən də gülsüz də, maddi hissəsindən də imtina etdim mən. Məqsəd, yəni, universitetin barəsində gedən yazılar var. Orada göstərilir ki, universitetdə daha təkrarlamaq istəmirəm. İddia ərizəsində qeyd eləmişik. Məqsəd bir daha bildirdik. İddia ərizəsində məhkəmə qiymət verəndə iddiada göstərilən ifadələrin hamısının təkzib edilməsini deyil, bir hissəsini deyə bilər, qismən deyə bilər. Yəni, burada heç kimə qarşı, belə deyək, mətbuata qarşı cəza xarakteri daşımayan bir fikir var. Yəni, bizim hər hansı bir mətbuat orqanına qarşı bir, belə deyək, onu cəzalandırılması, mətbuatı diz çökdürülməsi anlayışı yoxdur. Yəni, sizin keçən deməli, məhkəmə iclasından sonradakı məlumatlar bildirildi, ünvanıma olmazın söyüşlər yazıldı, şikayətlər verildi, şikayətlərdə evladımın adı açılıqlandı. Yəni, bilirsiniz, yəni, etik qaydalar var. Mədəniyyət lazımdır. Hüseyin Cavid düz deyibdir. Turana qılıçdan daha kəskin ulu qüvvət, yalnız mədəniyyət, mədəniyyət. Nə əlaqəsi var? Yəni, bir də məhkəmə iclası zalında atam təqqir edilir. O barədə hörmətli jurnalist seçinə yazmır. Süddən çıxmış qaşıqdır o. Olmaz belə şeylər. Bilirsiniz, yəni, etik qaydalar var.